Təşəkkür edirəm və sizə, izləyicilərə də salamlayıram. Azərbaycanda ümumiyyətlə təqaüd sistemi müstəqillikdən üzvbəli bir neçə dəfə dəyişdirilib. Hesablama qaydaları da dəyişdirilib. Bəzən insanların ümumiyyətlə xəbəri olmur və informasiyası yoxdur ki, onlar təqaüdə çıxarkən necə hesablanmalıdır. Və tez-tez dəyişən oyun qaydaları kifayət qədər çoxlu sayda insanları Anadolu qardaşlarımız demiş, mağdur duruma salıb. Çünki tez-tez dəyişən oyun qaydalarının vətəndaşın günahı yoxdur bunda. Hökumət cavab deyirsə, vətəndaşın xeyrinə dəyişiklikləri etməlidir, ziyanına yox. Bəzi hallarda hesablama qaydalarını elə dəyişiblər ki, bir çox insanlarda bu xeyrinə yox, ziyanına işləyib. Azərbaycanda 1 milyon 300 min təqaüdçü var. Bunun 100 minə yaxını minimum təqaüd alır. İndi minimum təqaüdlə bağlı prezidentin ayrıca fərmanı oldu. 240 manatdan 280 manata qaldırıldı. 100 min nəfərə də bu əhatə elədi. İlk baxışdan 40 manata yaxın artım, 40 manat artım normal artım sayıla bilər. Amma burada iki önəmli problem var. Birinci problem odur ki, qanunvericiliyə görə minimum təqaüd haqqı artan kimi təqaüd fondunun yığım kapitalının indeksləşməsi baş verir avtomatik olaraq. Çünki qanunda yazılıb ki, minimum təqaüdün 144 misli qədər sən kapital toplamalısan işləyən zaman. İndiki minimum əmək haqqı 40 manat artdı, avtomatik olaraq 34 min manatdan qalxdı oldu 40.320 manat. Yəni, bugün biz işləyənlər, çalışanlar 40.320 manat bugünə biz pul yığmalıyıq, kapital fondunda vəsaitimiz olmalıdır ki, təqaüdə çıxanda normal təqaüd alaq. Bu, avtomatik olaraq minlərlə, on minlərlə insanı pis duruma saldı. Çünki bu il təqaüdə çıxanlar var. Hesablamışdılar ki, artıq normanı doldurublar. Məsələn, 32-33 min vəsaitləri var. İndi qanun dəyişdi, qanuna uyğun olaraq bu norma dəyişdi deyə, indi yanvarda, fevralda, martda, apreldə, yəni bu il ərzində təqaüdə çıxanlar artıq daha aşağı təqaüd alacaqlar. Çünki o 40.320 manatlıq normanı doldura bilməyəcəklər. Bu bir ciddi bir problemdir və qanunvericilikdə bu bağlantı aradan götürülməlidir. Sabah minimum təqaüdü prezident fərmanı ilə eləsələr 350 manat, 400 manat, biz 70 min pul yığmalı olacaq. Bu da mümkün deyil. Yəni, insan həyatı buna yetməz ki, sən nə qədər maaş almalısan, heç olmasa 4000-5000 maaş almalısan ki, o qədər təqaüd fondunda təqaüdə çıxana qədər vəsait yığılsın. Bu bir problemdir, ciddi bir problemdir. Dəfələrlə bu məsələni qaldırsaq da, təəssüf ki, nə hökumət, nə parlament reaksiya vermir. Qanunvericilikdə o bağlantını minimum təqaüdün 144 misli anlayışını qanunvericilikdən çıxartmaq lazımdır. İkinci bir məsələ ondan ibarətdir ki, minimum əmək haqqının artırılması avtomatik olaraq digər minimum təqaüdün artırılması avtomatik olaraq digər təqaüd alanlara təsir göstərmir. Bunun üçün isə Nazirlər Kabinetinə ayrıca bir göstəriş verilir prezident tərəfindən və yaxud da prezident fərmanı verilir. Digər növ təqaüdçülərin təqaüdləri artırılır. Son fərmana görə əmək pensiyaçılarının təqaüdləri 15% artırılacaq. Bu da nə deməkdir? Bu əmək yaşa görə pensiya alanlara aid deyil. Əngəlli insanlarımıza ayrıca hesablanacaq. Onlarda da artım olacaq. İndi insaf naminə demək lazımdır. Amma ayrıca hesablanacaq. Ayrıca 10%-15% arası onlarda da artım olacaq. Amma bu əmək pensiyalarına aid olduğu üçün bunun da yığım hissəsinə yox, təqaüd hissəsinə aid edilir. Yəni təqaüdün tamamının 15% artırılmı? Əmək stajına görə aldığı vəsaitin 15% artırılır. Bu da doğru deyil. Mən elə gəlir ki, burada da indiki inflyasiyanı, qiymət artımını nəzərə alsaq, bu artımların həcmi kifayət eləmir. Və indi elə bir pis, yəni zaman olaraq da elə bir pis zamandır ki, Azərbaycanın tarixinə baxanda müstəqillikdən üzvbəri bizdə həmişə noyabr-dekabr ayından başlayaraq qiymət artımları yeni il qabağı yüksəlirdi, sürəti artırdı. Və bu tendensiya Novruz bayramına qədər davam edirdi. Novruz bayramından sonra aprel-may aylarında yerli məhsullar çıxanda bazara, məsələn, kartovudur, soğanıdır, meyvə tərəvəzidir, yavaş-yavaş qiymətlər sabitləşirdi. İndi bunun üzərinə, bu xroniki xəstəliyin necə deyərlər üzərinə, bir də beynəlxalq dünyada baş verən inflyasiya, ölkənin daxilindən qaynaqlanan problemlər, hamısı üst-üstə gəldi, Azərbaycanda çox yüksək inflyasiya rəqəmləri gördük. Və burada inflyasiyanın hesablama qaydalarında da böyük yanlışlıqlar və boşluqlar var. Azərbaycan hökuməti inflyasiyanı bəlli ehtiyac zənbilinə görə hesablayır. Orada da 500 adda məhsul var. Amma gündəlik insanlarımızın, vətəndaşlarımızın gündəlik tələbat malları 30 adda məhsuldur ən çox.
ne bileyim, düyüdür, makarondur, vermişildir, yağdır, imkanı olanlar için ettir, toyuqdur, böyle meselelerde yani çok kartofdur, soğandır, bunlar çörektir, bunlar 30 attadır. Bütün dünyada gündelik tələbat mallarının inflasiyası ayrıca hesaplanır. Bizdə isə bu ayrıca hesaplanmır, hökumətə sərf eləmir bu ayrıca hesaplansa. İndi ayrıca hesaplansa məlum olacaqdır ki, gündəlik tələbat mallarında bizdə inflyasiya 40%-dən yüksəkdir. Çünki məsələn də avokadonun da qiyməti qalxıb, o da daxildir istehlak zəmbilinə. Amma nə qədər insan avokado yiyir və yaxud da alır. Yəni, amma makaronun qiyməti daha çox qalxıb. Amma onu İkisini toplayıp, ben çok sade dilde izah etmeye çalışıyorum. Evet, evet. İkisini toplayıp bölünəndə aşağı rəqəm alınır. Bak bu metodologiyadan istifadə edərək bizdə ərzaq inflyasiyasını... Bu belə çıxır ki, aldadırlar. Həm özlərini aldadırlar, həm bizi aldadırlar. Özlərini aldadırlar ki, təsəlli tapırlar ki, məsələn, inflyasiya Azərbaycanda rəsmi inflyasiya 13,9% olub, prezident 15% artırdı da, nə istəyirsiniz ki? Amma ərzaq inflyasiyası rəsmi rəqəmlərə görə 19,8% olub, 20%-ə yaxın olub. Gündəlik tələbat mallarının inflyasiyası 44-45% civarında olub. Çünki biz əsas onlardan istifadə edirik də, maksimum 30 adda məhsuldur ki, gündəlik tələbat mallarına daxildir. Amma elə məhsul növləri var ki, biz ildə bir dəfə bundan istifadə edək, ya etmək, alaq, ya almayaq. Amma onlar da daxil olur, onların qiymətində oynaqlıq daha az olduğu üçün ümumi inflyasiya rəqəmlərini aşağı çəkir. Və indi də Azərbaycanda belə bir yazılmamış da qanun var. Həm vaxt söhbət çıxır, nə vaxt söhbət çıxır ki, pensiyalar artacaq, maaşlar artacaq, qiymətlər onlardan tez artır. Çox maraqlıdır. Niyə artır? Əvvəl, məsələn, 10-15 gün mən diqqət edirdim də, ümumiyyətlə, bu sahə üzrə də mən bəzi materiallar hazırlayırdım o vaxtlar. Amma indi baxırsan ki, bir ay, iki ay, həmin ümumiyyətlə, o necə deyirlər, o vəsaitin dövriyyəsi də var. Əlbəttə, əlbəttə. Deməli, hər dəqiqə, hər saniyə insanlardan sadəcə qazanmağa çalışırlar. İnsanlar düşünmürlər. Bax, burada söhbət nədən gedir də? Burada dövlətin əlində olan mexanizmlərdən necə istifadə etmək məsələsindən gedir. Azərbaycanda ərzaq qiymətlərini dövlət tənzimləmiş. Bazar iqtisadiyyatı güya tənzimləməlidir. Amma dövlətin əlində olan tənzimlənən qiymətlər də var. Bu, kommunal xidmətlərdir, nəqliyyatdır. Dərman preparatlarının üst qiymətləridir, bəzi dövlət idarələrinin və xidmət göstərən, pullu xidmət göstərən dövlət qurumlarının rüsumlarıdır. Bunlar dövlətin əlindədir. İndi məntiqi sual çıxır da, dövlət öz əlində olan qiymətləri qaldırırsa, məsələn, nəqliyyatın qiymətini qaldırdılar bu yaxınlarda, özü də az da deyil, 33%-dən yuxarı qiymət artdı. Özəl sektor niyə qaldırmasın ki? Yəni, burada bu sual yaranır. Özəl sektor deyir ki, mənim işıq pulum artıbsa, qaz pulum artıbsa, nə bilim, nəqliyyat xərcim artıbsa, mən də qaldıracam qiyməti. Bu, belə deyək də, iqtisadi elmlə izah oluna biləcək bir məsələdir. Amma bizdə elmə ipə sapa yatmayan məsələlər də var da, necə deyərlər. Ən böyük problemlərdən biri gömrük komitəsinin rəsmiləşdirmə qaydasıdır. Bax, dünən elə bir, ciddi bir iş adamları ilə söhbət elədim, bununla bağlı şikayətləri var idi. Çox təəssüf ki, bizdə də şikayət eləyən deyir ki, adımı demə. Çox təəssüf. Rahatdılar, onları anlayıram, anlayıram ki, gələcəkdə problem yaranacaq. Amma istinad eləyə bilməyəndə də hökumət çıxır, deyir ki, sübut elə. Bax, nədir problem? Uzun müddətdir ki, bu davam eləyir. Əvvəllər bu avtomobillərdə idi, bizim izləyicilər yəqin bilir. Avtomobil gətirirdin Almaniyada, gömrük deyirdi ki, bu invoysa mən inanmıram. Açırdı bir avtomobil satış saytını, deyirdi, bax görsən, sənin avtomobilinin Bakıda bazar qiyməti, məsələn, 20 mindir, sən invoice-da 8 min yazmışsan. Anlatmaq da olmurdu ki, yaxşı bu 20 minə alan idim, elə Bakıdan alardım da, gəlmi Almaniyadan maşin gətirib, əziyyət çəkirdim ki. Götürürlər. Bir də onlar o monopoliyanı da qurmağa çalışırlar ki, insanlar gedib xaricdən almasın. Məcbur qalıb... Bəli, həm də orada qiymətə təsir eləyir axı. Yaxşı avtomobilləri başa düşürdük də, indi oyun qaydası buydu, özlərinə bir yemlik yaratmışlar. İldə də bir 80 min, 100 min avtomobil ölkəyə girirsə, bu kifayət qədər böyük bir məbləğ eləyir. Tutalım bunu özlərinə qazanç yeri saymışlar, avtomobil indi gündəlik tələbat məhsulu deyil, necə deyərlər. Amma ərzağa da başladılar bunu müdaxil eləməyə, qeyri-ərzaq məhsullarına da müdaxil etməyə. İş adamları şikayət eləyir ki, biz mal gətiririk Avropadan, Asiyadan fərqi yoxdur, Türkiyədən hətta fərqi yoxdur. Invoice, möhürlü invoice-dir. Zavoddan almışıq və yaxud da təhcizatçı şirkətdən almışıq. Bizim gömrük komitəsi
Baxır o invoice-a. Məsələn, bu fincanı gətirmişəm. Yazılıb 1 dollardır da mayas. Bu 1 dollardan hesablanmalıdır bunun gömrük rüsumunu 15%, 18% da əlavə dəyər vergisidir. Deyir, nə danışsan, bu fincanı mən bazarda 5 manata görmüşəm. İndi 5 manat da sən xətirvə yazmıram, yazıram 4 manat. 4 manat yazanda da 4 manatdan hesablayır 15% və 18%. Bunun qiyməti qalxdı mı? Quldurluqdur. Bunun başqa adı yoxdur təbii ki. Yəni, gömrüyün də yeri gəlmişkən elə bir funksiyası yoxdur. Qanunda elə nəzərdə tutulmayıb. Neyiniyiblər bunlar? Daxili təlimatla bu işi görürlər. Özləri özlərinə səlahiyyət veriblər ki, şübhəli hallarda qiymətləri yoxlamaq səlahiyyəti veriblər özlərinə. Yaxşı, bu adı da üstündədir. Şübhəli hal nə deməkdir? 10 nəfərdən birindən şübhələnərsən, gedərsən o birini yoxlayarsan. Amma bu hamısını aid eləyiblər. O da alqoritmi qar uçqunu şəklinə salıb. Yəni, bugün 1 manata olanı 3 manata rəsmiləşdirir. Gələn dəfə iş adamı gətirəndə bunu 4 manata rəsmiləşdirir. O da məcburdur bazarda qiyməti qaldırsın. Bax, belə-belə qar uçqunu kimi ərzaq məhsullarında da, qeyri-ərzaq məhsullarında da qiymətin artımında gömrüyün çox ciddi payı var. Bu, obyektiv də deməzdim, amma bu məsələyə daxildir. Bir də var subyektiv tərəfi insarçılıq, hansını ki siz də qeyd elədiniz. Ölkədə insarçılıqla mübarizə deyəndə neynirlər? Anti-insar komitəsi, başqa dövlət qurumları gedirlər yazıq o Mamet dayının, Tükəzban xalanın tükanına, balaca tükanına. Gedir onlardan deyirlər ki, sən niyə bu fincanı və yaxud da bu almanı, bu malı filan qiymətə satırsan? O insanların da ya bilgisi az olur da, obyektiv səbəblərə görə, ya da qoşulmaq istəmirlər də, bilirlər ucuzacaqlar da, çəkişdərlər ucuzacaqlar. Deyə bilmirlər ki, sənin ixtiyarın yoxdur pərakəndə satışa bunu deməyə. Qanun sənə icazə verir ki, mən tükan aça bilərəm, bu bayrağı, bu fincanı 50 manata da sata bilərəm. Dövlətin mənə verəcəyi sual budur ki, qazancından vergini ödəmirsən yoxsa yox? Yeganə bu sualdır. Bəli. Başqa sual verə bilməz pərakəndə satışdan, yenə təkrarlayıram, söhbət gedir. Ölkədə minlərlə, 10 minlərlə tükan var da. Bunlar gedirlər pərakəndə satışın boğazına çökürlər. Onlar da rüşvət verib canını qutaranda, neyinə məlidir? O rüşvəti də gəlməlidir də malın xidmətin qiymətin üzərinə ki, cibindən verməz. Yenə bu qiymət altımına təsir göstərir. Anti-insar qanunvericiliyi nə deyir? Deyir ki, pərakəndə satışla işin yoxdur. Get topdan satış, bazara nəzarət eləyən şirkətləri yoxla. Qanunla buna icazə var. Qanunda yazılıb ki, bazarda hansısa bir növ məhsulun 30%-dən çoxuna nəzarət edən şirkət varsa, anti-insar qanunvericiliyi ora müdaxilə edə bilər, hətta qiymət təyin edə bilər. Siz çox tanınmış və bu işlərlə məşğul olan şəxs jurnalist kimi eşitmişsiniz belə bir xəbər ki, hansısa şirkətin boğazından tutub qiyməti aşağı salıblar. Olmayıb belə bir şey. Güldüm. Çünki olmayıb. Haqlısınız, yəni reaksiyanızda. Olmayıb belə bir şey. Amma anti-insar komitəsi bu işlə məşğul olmalıdır. Getməlidir, ölkəyə bilinir də, onsuz da gömrük komitəsinin xətti də bilinir, önlərində də informasiya. Məsələn, kərə yağını 4-5 şirkət gətirir. Gedib onları yoxlaya bilərlər, bəli. Amma onlar sonradan minlər, 10 minlərlə mağazalara, şəbəkələrə, məhəllə tükanlarına fərq etməz, mal paylayırlar. Və qiyməti də onlar diktə eləyir də, tükan yazıq diktə eləmir axı. Tükan uzaq başı 5 qəpik, 10 qəpik aşağı və yaxud da yuxarı sata bilər ki, bazarı da itirməsin, müştərisini də itirməsin. Cəmaat o qədər kasıblayıb ki, 10 qəpiyə görə 2 kilometr uzağa gedib tükandan, başqa tükandan mal alır. Onu bilir iş adamı da, o yazıq o tükan sahibi. Ona görə məcburdur qiymətləri də çox qaldırmaz. Amma buna satanlar, buna verənlər axı topdan satış şirkətləridir. Bax, bu bir problem. İkinci problem odur ki, biz dəfələrlə çağırış eləmişik ki, dövlət ərzaq və bəzi qeyri-ərzaq məhsullarında, əsasən də dərman preparatlarında rüsumları və vergiləri endirsin. Çünki bunun tərkibində, məsələn, dərmanın tərkibində 18% əlavə dəyər vergisi var. 10 manatlıq dərman alanda biz 11 manat 80 qəpik ödəmək məcburiyyətindəyik. Bunu almada biz hesabladıq ki, dərmanlar və ərzaq məhsullarından əlavə dəyər vergisini azaltsalar, ləğv eləsələr və yaxud da 2%-ə salsalar, dövlət büdcəsi 1.4-1.5 milyard manat pul az qəbul edə bilər. Amma zaten büdcənin də 4 milyard profitisi var da. Yəni, uduzmur, zaten büdcə uduzmur. Bu bir. İkincisi, vətəndaş da dərmanda, ərzaqda qənaət elədiyi
vəsaitə gedib ayaqqabı alacaq, gedib bir köynək alacaq. Zaten, zaten ödəyəcək. Dövri, bəli, bəli, tamamilə haqlısınız. Yəni həm pulu dövriyyəyə qaytaracaq, həm də əlavə dəyər vergisi qeyri-ərzaqda ləğv edilmir də, getsin orada ödəsin, zaten ödəyəcək. Yəni bunu çox sadədir də bunun izahı. Məsələn Azərbaycanda uşaq yeməkləri, uşaq bezləri bunlar sosial məsələ sayılır dünyanın hər yerində. Azərbaycanda yox. Onlara xüsusi güzəşlər var. Çünki bu sosial məsələdir. Azərbaycanda yox. Uşaq yeməkləri, izləyicilər də yəqin təsdiqləyər, son 2 ildə 2 dəfə artıb qiymət. 19-cu illə 20-ci illə müqayisə eləsək, 2 dəfə, bəzən 2 dəfədən də çox artıb. Niyə artıb? Hə, obyektiv səbəb odur ki, dünyada da bahalaşma var. Biz istehsalçı deyilik. Dünyadan alıb gətiririk. Amma uşaq yeməklərinə 15% gömrük rüsumu ödəyir, 18% də əlavə dəyər vergisi ödəyir. 10 manatlıq yemək Bakı, Azərbaycana daxil olanda avtomatik olur 13 manat 60. Alma da bunlardan da. Nə itirəcəksən ki sən? Yəni dövlət büdcəsinin zaten bu problemi yoxdur. Mən bu məsələyə də toxunmaq istəyirəm. Dövlətin belə məsələlərdən ötəri sosial layihələr deyək də bu cür. Məsələn, subsidiyalar ayırmaq haqqı var. Əlbəttə var, haqqı var. Məsələn, biz